unutma ha, nail olduk. Tura al. Sen mikrofonu da mı Biz bu kuşu gördük. Mən şəxsən bizim bu kənddəki qardaşlarla. İki gün idi o ağacda yatırdı o quş. Biz gedib, mən gedirdim, maraqlanırdım o quşla. İndi də biz gördük, o çox təhlükəli bir quşdur. Mən qorxmadım heç nədən. Dedim ki, qardaşlarla qərara gəldik ki, biz onu tutaq, lazımi yerlə təhvil verək. Və biz onu tutduq, o çox təhlükəli quşdur mənim eşitdiyimə görə. O uşaqlar üçün, böyüklər üçün təhlükə yarada bilər. Biz də onun qarşısını almaq üçün biz onu tutduq və dövlətimizə təhvil verərik. Səhər uşaqlar xəbər verdilər ki, bəs belə bir quş var. İki gündə ağacda yəni qalıb burada, düşə bilmir. Və biz müəyyənləşdirdik ki, bu yaralıdır və iki gündə ağacda qalıb. Açsız ağacda qalıb. Və gəldik, uşaqlar baxış keçirdilər. Gördük ki, bu Himalay cinsinə aid olan Himalay kərkəsi adlanır. Leşyən quşdur. Və onu tutub təhvil verdilər, gətirdilər bura ki, biz müəyyənləşdirdik ki, yəni bu yaralıdır. Gəlib buna yardım göstərsinlər. Yəni bu eləcəsində ziyanlı, yəni zərər verici bir şey deyil. Yox, təbiətdə bunlar sanitar rolunu oynayırlar, yaşayanlardır. Yəni ölmüş heyvan qalıqlarla qidalanırlar. Və beləkinə əlbəttə onlara yaxınlaşdı da, yaxın masadan zərər verə bilirlər. Xüsusən insanın gözünə, uşaqların gözlərinə zərər verə bilirlər, yəni, gözü çıxarda bilirlər. Biz sizə bir dənə söz deyim, biz bu çox çətin də olsa, biz bu quşun Sən nə bilirsən, ondan qabaq harda var? Bu zəti. Bunu ağızda aç sal onlar da bu yesin. Ay, yeməsin, su içməksən. Sən gedin evə, hamı getdi evə, məktəbdən sonra evə gedin. Ocun ayağı açılır. Gedəsə gedərsiniz. Kəçəm bizim ürəyimizdir, Rövşəm əlim. Bütün bu kəndin körpüsündə bu qod dindirəm. Bu balad ya, yarım var, metre yarım. Ha, bu balad ya. Balasıdır bu. Bu sənə boyda olur. Açın. Hələ onu tağlamadım. O qandanı açın. Ondan mənim var. Açın, süper tövbe. Hesablaştırdım, ben geldim, boyda oturdum. Baba ne kadar gizli? Ben bu çamacım. Bu bandana, bu bandana bakış aynı şekilde. Bu mu troli boyu? Bu çamaksa boyu. Buradan düşeklerini tut. Dayı ne, kuyruğunu tut. Kuyruğunu tut. Sen kesin arkasını sana bakar. Tural gel buraya. Sen daha iyi. Sen daha iyi. Ayy. Ondan diyor, şeyler mi? Çabilir.